İsə təfərrüatı ilə Prezident İlham Əliyev CVC Capital Partners şirkətinin həmtəsisçisi və sədri Rolli Van Rapardı qəbul edib, qonaq şirkətinin Dövlət Neft Fondu ilə uğurlu əməkdaşlıq etməsindən böyük məmnunluq hissi duyduğunu deyərək, gələcəkdə əməkdaşlığın daha da möhkəmlənəcəyinə inamını ifadə edib. Prezident İlham Əliyev uğurlu tərəfdaşlığa müsbət qiymətləndirərək, mövcud münasibətlərin daha da gücləndirilməsi üçün əlverişli mühitin olduğunu bildirib. Dövlət başçısı qeyri-sabit maliyyə bazarları mühitində də fondun aktivlərinin artdığına vurğulayıb.